Xanım Zəhranın əsas qatili. İkinci xəlifə. Xanımın evinə nə üçün hücum etdilər? Zor gücünə də olsa beyyət alsınlar. Xanım nə üçün gecə dəfin olundu və niyə qəbri gizli qalıb? Bu onun öz vəsiyyəti idi və bununla bildirmək istirdi ki, qatilləri dəfnində iştirak edərək öz çirkin əməllərinə don geyindirməsinlər. Deyirlər Əli əleyhissalam sakit qaldı. Bu doğrudur. Xeyr, əslə doğrudur. İmam Əli əleyhissalam hətta ikinci xəlifənin yaxasından yapışaraq burnunu yerə sürtdü. Sadəcə peyğəmbərin sözünə əsasən səbr etdi. Xanımın bətnində şəhid olan balasının adı nə idi? Möhsün. Xanım nəyin uğrunda şəhid oldu? Vilayət və imaməti müdafiə etdiyinə görə. Əhl-i Beytdən Peyğəmbər salavatullaha ilk qovuşan kim oldu? Xanım Zəhra salamullahi aleyha. Xanım evinə hücum edənlərlə barışdı mı? Xeyr, dünyadan köçənə qədər barışmadı və haqqını onlara halal etmədi. Öz gücünü xanıma göstərən şəxsə nə deyilir? Bu sualın cavabını izləyicilər yazsın.